baştan o yazmışam mı imtina edeyim de bunları evden. Asal mısın ha yazdırdı ama tek seçim. Kompensasyaya başlayalım. Kompensasyaya. Bunu kompensasyaya. Yerimizin politik. Değer kıymeti. Aynen isteyecek kompensasyaya. Sakinlerle söhbət edib onların istəklərini qeydə alan Bakı Metropoliteninin nümayəndəsidir. Metropoliten Binəqədi rayonu Rəsulzadə qəsəbəsində depo tikir. İdarə həmin ərazilərin ona məxsus olmasını əsas gətirərək sakinləri ərazidən köçürür. Yerli sakinlər üçün evlərin hər kvadrat metrinə 720-1500 manat təzminat ödəyən Metropoliten qaşqınları ev alaraq Meytəbat qəsəbəsinə köçürür. 32 qaşqın ailəsi bu təklifə razılıq versə də 7 ailə kompensasiya tələb edir. Onlar qaşqınlarla yerli sakinlər arasında fərq qoyulmasına qarşı çıxırlar. Mənim evimin dəyərində kvadratına qonşulara verilən kimi kvadratına evimin dəyərində pulumu versin çıxım. Mən ev istəmirəm. Evimi söküm aparım. Bəlkə rayonda gedib yaşayacağım. Mən sərf eləmir ofisdə elə getmək. Ora ofisdəldir. İcra hakimiyyətindən icazə kağızlarımız var. Bizim evimizin qiymətləndirmə kağızları var. Biz qaşqınlarına, biz qeyri-qanunu iş görmürük. Biz qanunu, bizi yerləşmişik 93-95-ci illərdə. Özümüzə ev tikmişik, özümüzün vəsaitimiz hesabına. Qaçqın.com indi bizim döşünə döyür ki, sizi yerləşdirmişik. Bir şifir, bir mismar verməyib bu evlərin tikilməsində, əziyyətində, çəkində. Yardımı, köməyi olmamışıq, heç yardım güdən də döyülük biz. Biz milyonlarımızı rayonlarda qoyub gələn adamlar. Sakinlər deyirlər ki, deponun tikintisi ilə bağlı bir ildir qaz, su, işıq xətləri kəsilib. Onlar bir neçə dəfə Bakı Metropoliteninə, qaşqınların və məcburi köçkünlərin işləri üzrə dövlət komitəsinə müraciət etsələr də şikayətləri nəzərə alınmayıb. Şikayətçilər Meytəbatda bir ay ərzində keyfiyyətsiz binaların tikildiyini və orada yaşamağın təhlükəli olduğunu deyirlər. Sakinlərə evlərin sənədləri də təqdim edilməyib. Bağlanmış müqavilədə sakinlərin orada müvəqqəti yaşayışı nəzərdə tutulub. O pambığı qulağından çıxartsın metropolitenin nümayəndələri, qaçqın.com-un nümayəndələri. Kim bizə mane olursa, kim bu 6 ailənin evlərinin qiymətləndirməsinə, evlərinin kompensasiya verilməsinə mane olursa, qarşısında bizi görəcək. Sakinlər mülkiyyət hüquqlarının təmin olunması üçün məhkəməyə müraciət ediblər, amma heç bir məhkəmə sakinlərin iddialarını təmin etməyib. Bir 36 yaşımda Füzulidə tikdim, qoydum. Erməni qaçırdı, uşaqlarımı vurdum, qoltuğuma qaçdı mənimlə bəri. Gəldim burada da, indi burada da deymişəm, burada da bunlar. Bu evimi də əlimdən alsa, mən ölməliyəm. Mən özümü intihar eləyəcəm bu evimi əlimdən alsa. Nə tərsən, 10 illərlə, 20 illərlə, zəhmətlə ev tikəsən, onu sənin əlindən alalar. Elə şey olar, olmaz elə şey. O mənim zəhmət haqqımdır, o mənim evimdir, olmaz o. 200 kvadratlıq zaborumu bax, dünən aşırıbdır. Arif müəllim zaboru vurub, aşırıq 200 kvadratlıq zaboruma. Dünyanın pulunu teymişəm onu. İraqda sizin məramlı əsgərində olub oğlum. 2003-cü ildə, o da könüllü gedir. Qanın bahasına o pulu göndərib, 5 il mən bu evi, onun qanın bahasına bu evi titirmişəm. İndi gəlir bugün mənim evimi Arif müəllim uçurdur. Xahiş edirəm prezidentimizə bizim səsimizi çatdırın. Bakı Metropoliteninin rəis müavini Arif Rəsulov fevralın 1-nə qədər sakinlərə vaxt verib. Həmin müddətə qədər onlar evlərindən çıxmalıdırlar. Bugün gələnlər də Arif müəllim gəldi deyir, 6-cı gün gəlib evinin başını uçur deyəcəm. O gün gəlib zaboru söküb. O günü gəlib zaborumu söküdülər. İndi də gəldi deyir ki, 6-cı gün gəlib subota günü evinizi sökməliyib. Vəssalam. Çıxmalısınız. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin mətbuat katibi Elçin Qədimov deyir ki, qaçqınlara veriləcək evləri metropoliten alıb və komitənin balansına verib. Komitə də bu evləri qaçqın ailələrinə təqdim edib. Komitənin nümayəndəsi qaçqın ailələrinin yeni evlərin keyfiyyətsiz olması haqqında iddiaları ilə razılaşmır. Məsələn, mən razı deyiləm ki, o nə bilim bir ay ərzində tikilmiş binadır, nədir, nətərdir. Yəqin ki, orada ailələr köçürülürsə, bunu köçürülən şəxslər, yəqin ki, bunların hər bir bütün cəhətdən başa düşürlər. Yəni, burada onları ora köçürdürlərsə, deməli, ora yaşar üçün bütün şəhətlərə cavab verir. Yəni, bu ailələr hətta gedib o mənzillərə də baxdılar, hamısı gedib baxdılar. Sadəcə, necə köçmək istəmirlər bu ailələr. Bu ki, qaldı həmin ərazidə onlardan başqa digər məcburi köçkünlər də nə qədər ailələr gedib köçüb yaşayırlar bugün. Sadəcə, bu ailələr kompensasiya tələb ilə çıxış edir. Komitədə ki, həmin ailələrə kompensasiya verilməsinə qarşı çıxmır. Yəni, biz etiraz eləmirik. Bakı Metropolitinin texniki şöbəsinin rəisi Avtandil Bayramov Nazirlər Kabinetinin qərarı ilə qaçqınlara ev verildiyini deyir. O məsələyə Metropolitin olaraq biz baxmırıq və göstərişi biz vermirik ki, kimə kompensasiya verilsin, kimə ev verilsin. Məsələ qəbul olunub, onlara ev verilib. Onlar da evdən narazılar, məhkəməyə veriblər.
Sakinler deyir ki, söküntü işleri arazideki villalardan yan keçib. Villalara göre söküntü arazisindeki hasarların yeri de değiştirilib. Nailə xanımın evinin bir adımlığında ise deponun inzibati binası için bir növrə qazılır. Qadın şənbə günü uçulacağı evinin həyətindən son dəfə Nərgiz güllərini dərir.